A few moments later. Batumi'də 5-ci gün. Nəhayət artıq şəhərə gəldik, yerləşdik otelimizə. Monark Otel. Belə bir otağımız var. Geniş. Bu hamam tualeti. Burada belə şkaf. Burada yağışa tutulmuş biz. Və belə bir otaqdır. Divanı da var. Orada balkonundan qəşəng mənzərə də gedir. Burada həmişə kimi istirahət anlayışı uzanmaq olan Mirağa və Batuminin görməli yerlərinə açılan balkonumuz. Ups. Mənzərəmiz qəşəngdir amma. Leysan dayanmaq bilmir. Əvvəlki otelimizdən fərqli olaraq burada kofe, çay var, kettle'la yanaşı. Bu otel digərinə nisbətən biraz baha idi. Ona görə burada 2 gecə qalırıq biz. Şəhəri gəzmək üçün, biraz aktiv istirahət eləmək üçün, əgər yağış imkan versə. Oteldə amma spa olaraq sadəcə saunası var. Hovuzu qapalı, açıq yoxdur yəni. Və masaj var əlavə qiymətə. Bir də dedilər ki, 8-ci mərtəbədə caz bar var. Otelin yəni başqa restoranı yoxdur. Otelimizə yerləşdikdən sonra Ambassadori restoranına gəldik. Buraya Gürcü restoranı yox, İtalyan restoranıdır. Dedik sınayaq. İnteryeri, yeməkləri təriflənirdi. Biz ona görə gəldik. Sifarişlərimiz chicken parmigiana, pepperoni pizza və gnocchi oldu. Bir də içmək üçün qırmızı gilə meyvələrdən ibarət bir limonad sifariş eləmişdik. Gnocchi'dən başqa hər şey dadlıydı. Gnocchi'nin sosu dəhşət sərtdir, belə sarımsaq iyi vurur adamı. Ona görə onu yeyə bilmədik heç. Məncə ərazisinə görə biraz qiymətləri çox bahadır. Yəni Batumiyə gələndən ən çox hesabı burada ödəmişik hələ ki. Biraz da atmosfer olaraq, əgər Serbiya vloqunu izləmisinizsə, orada Franş restoranına getmişdi. Oranı xatırlatdı mənə. Əgər Gürcüstana gəlsəz, amma Gürcü yeməyi yox, İtalyan yeməyi yemək istəsəniz, bu restorana gələ bilərsiniz. İndi isə gəldik Batumi dedikdə ağla ilk gələn yerlərdən biri Batumi bulvarına. Bu gördüyünüz fontan mərkəzi rəqs edən fontandır. 1977-ci ildə Georgi Erkomaşvili tərəfindən yaradılıbdır və fontanın da ətrafında ona dəstək olan kiçik musiqiçilər var. Heykəlləri görə bilərsiniz. Hər biri fərqli instrumentlərdə ifa eləyirlər. Axşam saatlarında fontanın həm işığı yanır, həm də musiqi sədaları altında onun rəqs etdiyini görə bilərsiniz.
isə gəldik Nuri gölünə. Batumi bulvarından elə yeriyə-yeriyə bura gəlib çıxdıq. Nuri gölü və 6 May parkı yerli əhalinin, həm də turistlərin tez-tez istirahət üçün gəldiyi bir yerdir. Bu göl əslində təbii göldür. Sadəcə 1930-cu illərdən sonra abadlaşdırılıb, əvvəl bataqlıq olubdu, sonra uşaq parkına çevrilibdi. Çox insan bura katamaran sürməyə, qayıq icarə götürməyə gəlir və arxa hissədə gördüyünüz isə Batuminin məşhur delfinarium hissəsidir. Orada gedib bilet alıb daxil ola bilərsiniz. Nuri gölündən sonra biz gəldik otelimizə. Nuri gölü, ümumiyyətlə bir çox görməli yerlər bu otelə çox yaxın yerləşir. Nuri gölündən piyada hardasa 15 dəqiqəyə gəlib çıxdıq. Və bizim otelin 8-ci mərtəbəsində axşam caz konsert proqramı var idi. Ora üçün masa rezerv eləmişdi. Otelin qonaqlarına həm giriş pulsuzdur, həm də ki, ümumi hesaba 10% endirim tətbiq olunur. Planımız odur ki, axşamı orada keçirək, musiqi dinləyək. Belə, bugün də Batumidə belə yekunlaşdırırıq. Batuminin bitmək bilməyən yağışında edilə biləcək tək şey. Acaba? Gördük ki, yağış dayanmır. Biz də Batuminin ən məşhur yerlərindən biri olan McDonald's-a gəlmişik. Hansı ki, heç bir hamiləyə olmaz, amma bütün hamilələrin gəlmək istədiyi yerdir. Bu Batumidəki McDonald's adresini yazaram, söhbət hansından gedir. Ən məşhur binalardan biridir və dünyanın ən cool McDonald's binalarından hesab olunur. Bura Harvard təhsilli bir memar tərəfindən dizayn edilib. Bitki örtüyü var, dekorativ hovuzu var və 2014-cü ildə hətta Gürcüstanın, səhv etmirəmsə, ən yaxşı binası mükafatını da alıbdır. Batumi McDonald'sından sonra isə
bura yaxın yerləşən Ardaqani gölünə gəldik. Burada Nuri Gölü kimi bir istirahət yeridir. Amma suni salınmış bir yerdir. İçərisində 2 suni ada var, restoran, kafelər və ətrafında velosipedlə gedə biləcəyiniz bir yol var. Bura Batuminin yeni bulvar ərazisidir. Hansı ki məşhur Orbi binaları da burada yerləşir və bura hələ də tikilməkdə davam edir. Yeni bir bulvar salınır burada. Ona görə bir neçə ilə bilmək olmaz heç burada əlavə nələr tikiləcək, nələr görmək mümkündür. Amma hələ ki mənim favorim köhnə bulvar ərazisi və Batuminin Old City ərazisidir. İndi isə gəldik Batuminin Venesiyası hesab olunan Piazza meydanına. Bura həqiqətən də inşa olunanda Venesiya memarlığından əsinlənib, belə deyək, türklər demişkən. Bura kiçik bir ərazidir. Əsas hissəsi isə Saat Qülləsidir. Və Piazza meydanında adətən canlı musiqi dinləmək, günün istənilən vaxtı bir şərab içmək üçün gəlib əyləşirlər. Meydanın əsas elementlərindən biri isə bu mərkəzdə gördüyünüz mozaikalardır. Bunlar Abu Dhabidə yığılıb və hissə-hissə Batumiyə gətirilibdir. Mozaikalarda su pərləri və su tanrıları göstərilibdir. Bu da ona görədir ki, Batumi özü bir dəniz şəhəri, sahil şəhəri olduğuna görə dənizlə olan əbədi hərəkəti, gündəlik həyatdakı işlərin sürətini belə əks etdiriblər. Və ətrafda da restoranlar və butik otellər yerləşir. İndi isə biz gəldik Batuminin görməli yerlərindən biri olan, demək olar hər küçədən görə biləcəyiniz astronomik saatın yanına. Bu astronomik saat sadəcə yerli vaxtı göstərməklə qalmır. Həmçinin yerin, ayın, günəşin, planetlərin, bürclərin mövqeyini də göstərir. Burada saatın qarşısında lövhə qurulubdur. Əslində belə marağınız varsa, həmin lövhədən oxuyub, araşdırıb öyrənə bilərsiniz ki, onu necə oxumaq olar. Saat 2010-cu ildə Almaniyada hazırlanıbdır və Praqadakı məşhur astronomik saatla bir çox oxşarlıqları var. Və gəldik Batuminin mərkəzinə, Avropa meydanına. Bu Avropa meydanı əslində 1893-cü ildə Bakı-Batumi dəmir yolu marşrutunun son dayanacağı olub bu hissə. Və 19-cu əsrdə artıq burada Avropa stilində binalar inşa edilib, varlılara onlar verilibdir. Ona görə də burada belə sizə orta, qərbi Avropanı xatırladacaq binaları görə bilərsiniz. Avropa meydanının göz bəbəyi isə Medea heykəlidir. Deyilənə görə Yunan mifologiyasında Argonavtlar adlı bir xalq var imiş. Və onlar bu qızıl qoç dərisini oğurlamaq istəyirmiş. Medea da Kolxida şəhzadəsi olubdur. Və o bu Yunan oğlana aşiq olub. Yunan oğlana aşiq olduğuna görə də qızıl qoç dərisini oğurlamaqda onlara kömək eləyib. Yəni düşmənlərinə kömək eləyiblər. Sonra da həmin Yunan oğlanla qoşulub qaçıbdır. Onların qaçdıqları Argo gəmisi də heykəlin aşağısında təsvir olunubdur. Orada görə bilərsiniz. Heykəlin aşağısında gəmi. Mən videoda danışdığım müddətdə arxadan da məni çəkiblər belə bir şey. Dedilər nə qədər könlünüzdən keçir pul verərsiniz. Və növbəti dayanacağımız Batumi Dram Teatrının qarşısında yerləşən Neptun heykəlidir. Daha doğrusu Neptun fontanıdır. Neptun mərkəzdə yer alır, ətrafında isə 4 su pərisi var və onun əlindəki bu zərli fiqur onun suyu idarə etmə gücünü göstərir. Deyilənə görə bu heykəlin əsli, orijinalı İtaliyanın Bologna şəhərində yerləşir. Batuminin demək olar ki, hər yerindən görünən bu bina isə Gürcüstanın hələ ki ən hündür binasıdır, 200 metr hündürlüyündədir. Və bu bina digərlərindən onunla seçilir ki, binanın içərisində gördüyünüz kimi dönən çarx var. Bura hələ işləmir, 2012-ci ildə
tikintisi başa çatsa da 2015-ci ildə hərraca qoyulub və deyilib ki, güya burada otel tikiləcək, amma bina hələ də boşdur və bəzi fərziyələr isə qeyd edir ki, bura Batumi Texnologiya Universitetinin binasıdır. Batuminin Əlifba binasının qarşısındayıq. Bu bina 2010-11-ci illərdə tikilibdir. DNT modelli konstruksiya üzərində Gürcülərin 33 hərfini görə bilərsiniz, yəni əlifbanın 33 hərfini. Yuxarı 2 mərtəbədə müşahidə göyərtəsi və restoran var. Ora bilmirəm videodan görünürmü? Kənardan liftlə qalxmaq olar. O əlavə ödənişlidir. 10 ya 20 lari belə bir ödəniş olmalıdır. Həmçinin 2016-cı ildə UNESCO 14 əlifba ilə yanaşı, həmçinin Gürcü əlifbasını da bəşəriyyətin qeyri-mədəni irs siyahısına daxil etmişdir. Məncə Gürcülər bir daha bu əlifbaları ilə həm də unikallığını göstərir. Və gəldik Əli Nino heykəlinin qarşısına, Batumi bulvarının ən əsas görməli yeri. Heykəltaraş Tamar Kveziladze əslində bu heykəli yaradarkən sevgi heykəli deyə başlamışdı. Sonradan isə hekayə Əli Nino hekayəsinə çevrildi. Yəqin ki, bir çoxunuza məlumdur. Qurban Səidin kitabından götürülmüş obrazlardır Əli və Nino. Bizim müsəlman Azərbaycanlı oğlanımız Əli Şirvanşir və Gürcü şəhzadəsi Xristian Nino Kipiyaninin eşq hekayəsidir. Onlar dini fərqlərinə, ailələrinin fərqlərinə qarşı gələrək sevgiləri qalib olur və bir-birindən evlənirlər. Lakin hekayənin sonu faciəvi şəkildə bitir. Əli bolşeviklər tərəfindən öldürülür, Nino isə yenicə doğulmuş körpəsi ilə Gürcüstana geri dönməli olur. Ona görə də bu 10 dəqiqədən bir fırlanan heykəldə ilk öncə onların qovuşduqlarını, sonra isə ayrıldıqlarını görə bilərsiniz. Yəni ki, sonsuz bir döngü şəklində bu heykəl gedir. Bu arada çox insan bura gələndə fikirləşir ki, heykəl hündür bir heykəldir, amma 8 metr hündürlüyü var. Yəni videolardan, şəkillərdən elə görsədə bilər. İndi arxamda görürsünüz, yəni çox da balaca heykəldir. Belə, Batumiyə gəlsəniz bu heykəli görmədən geri qayıtmayın. Bugün isə artıq hava limanındayıq. Check-outdan sonra getdik Luka Polorda çayla şirniyyat yedik, içdik və gəldik hava limanına. Batuminin hava limanı çox kiçikdir. Elə check-in açılan kimi biz keçdik, artıq bu tərəfə lounge'da oturmuşuq. Onu da qeyd edeyim ki, Batumidə Bolt taksidən və Yangodan, hətta Maksimdən də istifadə edə bilərsiniz. Yəni transport olaraq bunları biz istifadə elədik. İkinci tutduğumuz otellə bağlı isə onu demək istəyirəm ki, Otel Monarxın yeri mükəmməldir. Yəni Batumidə qalacaqsınızsa həmin ərazidə bir otel götürün. Bütün görməli yerlərə yaxındır. Ətrafında market, restoran, kafe, hər şey, mağaza, hər şey tapa bilərsiniz. Yəni və görməli yerlərə getdikdə təbii ki, botanika bağı istisna olmaqla heç belə taksiyə də ehtiyac duymayacaqsınız. Amma ki, oteldə nələri bəyənmədim? Biz qaldığımız müddətdə, bu 2 gündə işıq və su kəsintisi oldu, dəfələrlə oldu bu. Səs izolyasiyası çox zəifdir. Yəni yan otağın qapısının elə açılıb bağlanmağı belə artıq bizi yuxudan oyandırırdı.
Ümumiyyətlə isə biz 4 gün keçirdik Kalligrafi oteldə, Batumidən kənarda, 2 gün isə Batumi şəhərində. Mən olsaydım 3-3 bölərdim. Çünki Batumi şəhərində ən az 3 gün qalsanız daha rahat gəzib istirahət eləyə bilərsiniz. Yəni daha rahat bir şəkildə tələsmədən gəzib kəşf eləyə bilərsiniz. Belə daha bir səyahətin sonuna gəldik. Gələn vloqlarda görüşənədək, gələn səyahətlərdə məni izləməyi unutmayın. Hələlik. Georgi Erkomaşvili. Bu Medea heykəlidir. Deyilənə görə Yunan mifoloji... Rəqəbi dəqiqətə.